Hər bir qarış torpaq bizim üçün əzizdir və doğmadır. Hər şəhər, hər kənd bizimdir və torpaqdan pay ola bilməz. Danışıqlar zamanı müxtəlif mərhələlər olub, müxtəlif məqamlar olub, təziqlər də olub, hədələr də olub və bəziləri bizi işğalla barışmaq üçün böyük səylər göstərirdilər. Ancaq bizim əyilməz mövqeyimiz, iradəmiz bütün bu səyləri alt-üst etmişdir. Və mən deyirdim ki, heç bir güzəşt ola bilməz. 5 rayon bizə qaytarılsın, 2 rayon qalsın əbədi ermənilərin nəzarəti altında mümkün deyil. Bir kəndi də biz güzəştə getmək fikrində deyildik və bugün bunu sübut elədik. Və aprelin 23-də sərhəddə qoyulan sərhəd buraxılış məntəqəsi bugün Qarabağ bölgəsində yaşayan ermənilər üçün də bir dərs olmalıdır. Onlar əfsuslar olsun ki, bugünə qədər kiməsə arxalanırlar. Ki, kimsə gələcək, onları xilas edəcək, kimsə gələcək Azərbaycanla müharibə aparacaq. Bunlar hamısı cəfəngiyyətdir. Əgər ikinci Qarabağ müharibəsi zamanı biz güclü iradə göstərmişik və heç kim cürət eləmədi bizə qarşı kənardan müdaxilə etsin. Bugün bütün bu torpaqlara yenə də sahib olandan sonra kim gəlib ermənilərin yerinə bizimlə vuruşacaq? Birincisi, bu qanunsuzdur. Biz öz doğma torpağımızdayıq və bugün ermənilərin yaşadıqları Qarabağ bölgəsi bizim əzəli hüquqi torpağımızdır. Sadəcə olaraq biz hesab edirik ki, onlar özləri başa düşəcəklər. Özləri gəlib Azərbaycan bayrağı altında yaşamağa addım atacaqlar. Biz bunu gözləyirik. Ona görə hər hansı bir başqa addım atmırıq. Və hesab edirəm ki, 2 il yarım ərzində bax, baş vermiş hadisələr artıq onları da oyatmalıdır. Bu yuxudan, bu hülyadan ayıltmalıdır.